Əziz diaspor info saytının izləyiciləri, biz yenidən Ukraynanın Kryvyi Rog şəhərindəyik. Kryvyi Rog şəhərinin diaspor, Azərbaycanlıların diaspor nümayəndələri ilə görüşmüşük. Yenə də diasporamızın, bu şəhərdə diasporamızın ağsaqqallarından olan Yusif müəllimi və diasporamızın sədri Nahid müəllimə istəyirik bir neçə kəlmə diasporanın fəaliyyəti ilə bağlı oxucularımıza da məlumat versinlər. İlk öncə Nahid müəllim, zəhmət olmasa deyərdiniz, Kryvyi Rog şəhərində bu son dönəmlə bağlı da xahiş edirəm fikrinizi bildirərsiniz. Yəni hal-hazırda RAU yaradılır. Ukraynada hamı bir bayraq altında, bütün diaspor təşkilatlarımız bir bayraq altında fəaliyyət göstərəcəklər. Bununla da bağlı öz fikirlərinizi bildirərdiniz. Həm də Kryvyi Rog şəhərində sizin xidmətlərinizdən artıq bir ildən çoxdur ki, biz görüşmürük. Keçirdiyiniz tədbirlər haqqında qısa bir araş verməyinizi də xahiş edirəm. Buyurun. Salam əleyküm. Deməli, bu yaxınlarda Ukraynada RAU təşkilatı yaranıb. Biz səbirsizliklə gözləyirdik ki, hadsan birləşmə olacaq Ukraynada. İndiyə kimi çox söhbətlər gedib və bugünkü gündə nəhayət ki, biz sevinclə qarşılamışıq bunu. Yəni, birlik nəhayət ki, olacaq Ukraynada. İndi gələcək göstərəcək mart ayında müqavilə bağlanacaq və biz səbirsizliklə gözləyirik ki, bütün diaspora təşkilatlar Ukraynada öz fəaliyyətlərini göstərsinlər. Bizim də Kryvyi Rog şəhərində biz Birləşmiş Diasporanın nümayəndəsi olaraq burada bütün Azərbaycana aid bütün təşkil edirik, bütün bayramları, faciələri. Bugünkü gündə biz Xocalı faciəsini küçələrə çıxartmışıq, Kryvyi Rog şəhərinin küçələrinə piketlər keçirdirik, aksiyalar, Ukrayna cəmaatına broşurlar paylayırıq ki, onlar da yaxından tanış olsunlar, bilsinlər ki, Azərbaycanın xalqının ağrıları hansısa ki, Qarabağda bizim insanlar orada hələk olublar. Bugünkü gündə də biz özümüzə borc bilirik ki, bütün Ukrayna cəmaatını çatdıraq ki, yəni onlar da hamısı məlumatı olsun. Və bütün Azərbaycan Həmrəliyi günü, Azərbaycanın müstəqil günü, yəni hamısını keçirdirik dövlət səviyyəsində və bizim çoxlu qonaqlarımız olur bizim bayramlarda bizim təşkil edən tədbirimizdə. Şəhərin tanınmış insanları dəvət edirik, meriyadan icra başçıları, tanınmış hakimlər, advokatlar, idman ustaları hamısı bugünkü gündə bizlə əlaqədədirlər və biz birlikdə çalışırıq və bütün bayramları və digər tədbirləri birlikdə keçirdirik. Bugünkü gündə bir ildən çoxdur ki, Kryvyi Rog şəhərində Bazar günü məktəbi açmışıq. Bizim balaca uşaqlara dərs deyirik, Azərbaycanın tarixin, mədəniyyətin. Minnətdaram bizim Kəmaləddin müəllimə. Kəmaləddin müəllim çox fəal bir insandır və bizim uşaqlara dərs deyir. Uşaqlar bugünkü gündə çoxu uca yazmağı da bacarırlar, uca Azərbaycan hərflərini də bilirlər və danışmağa da çox böyük addımlar atılır. Bir də ki, mən bütün bizim idarə həyatının üzvlərinə öz minnətdarlığımı bildirirəm. Çox sağ olsunlar ki, bizi yəni dəstəkləyirlər, hamısı can yandırırlar və çox böyük kömək edirlər. Çox sağ olsunlar. Və bundan sonra da biz daha da öz fəaliyyətimizi daha da irəli gedəcəyik. Çox sağ olun. Mən üzr istəyirəm, zəhmət olmasa siz qonaqlarımızdan burada var Çeçen diasporasının rəhbəri, oxucularımıza çatdırmaq istəyirəm ki, Kryvyi Rog şəhərində olan Azərbaycan diasporasının rəhbərliyi
digər xalqların diaspora rəhbərləri ilə çox sıx, yaxşı, səmimi münasibətləri var. Bu gün də o həmin diaspora rəhbərlərindən biri bizim qonağımızdır. Xahiş eləyərdim, onu bizdən tanış eləyərdiniz və bir neçə kəlmə də o danışardınız. Bugünkü bizim bir